Sosial şəbəkə bu imkanı verdi insanlara, özünü təqdim etmək və çoxluğa təsir. Adicə bir başlıqla, bir sərlövhə ilə bir də görürsən ki, mahiyyət bir-birini tamamlamır. Bizim əsas bəlamız bu dəqiqə. Jurnalistikadan çox uzaq, amma jurnalistikanın özünə yaxın sayan adamların sayının artmasıdır. Facebookdan asılı mətbuatı bəyənmirəm. Saytın baş redaktor oturub sosial şəbəkədə orada baş verənlərin əsasında informasiya formalaşdırır. Bizim mətbuatımız, müasir jurnalistikamız qismən belə deyək, sosial medianın yedəyində gedir. Getmişdim bizim bulvara, Milli Parka. Burada məsəl üçün qiymətlər məni qane eləmədi. Gəldim bir dənə, tutaq ki, bir status paylaşdım və bu dərhal heç üstündən 5 dəqiqə, 3 dəqiqə keçmədən bir də gördüm ki, xəbərə çevrildi. Xəbərə çevirdilər bunu ki, əməkdar jurnalist tutaq ki, bulvarı boykot elədi. Sosial şəbəkələrdə yayılan məlumatların əfsar olsun ki, əksəriyyəti şayə və yaxud da nəzəri baxımından subyektiv fikir rolunu oynayır. Jurnalistin vəzifəsi isə həmən xəbəri yoxlamaq, alternativ mənbələrdən bunun nə dərəcə səhih olduğunu üzə çıxarmaq və son olaraq oxucuya dəqiq xəbər verməkdir. Facebookda bu imkanı verir insanlara, yəni bir vətəndaş jurnalistikası üçün çox gözəl imkan yaranıb, hər şey sərbəstsən. Ən adi bir müəllim də belə o auditoriyanın rəğbətini qazana bilir. Əlbəttə ki, nə ilə? Paylaşmaları ilə. Amma bir içərdəki bir məsuliyyət var. O məsuliyyət ki, bura ictimai yerdir. Sən ağzına gələni orada yaza bilmərsən. Fəsad həmişə gözlənləndi. Ona görə bir atalarımızın bir dənə misalı var. Deyir ki, söz ki ağızdan çıxdı, artıq sənin deyil. Ona görə, yəni sosial şəbəkə istifadəçiləri maksimum ehtiyatlı olmalıdırlar. Yazılan hər bir sözə görə məsuliyyət daşınmalıdır. Çünki insan bilməlidir ki, o 10 minlərlə insana xitab edirsə, qəsdən, bilərəkli, qərəzli şəkildə düşünülmüş yalanın, böhtanın və yaxud da şayənin yayılmasına görə məsuliyyət daşıyacaq. O işğalçı ordunun fəaliyyəti bir balaca sərhəd əndazəni aşan kimi Azərbaycan ordusu cavabını verir artıqlaması ilə verəndə Ermənistan xüsusi xidmət orqanlarının hazırladığı o xüsusi saytlar vasitəsilə dezinformasiyalar başlayır və çox qəribədir ki, bizim mətbuat, təbii ki, hamıyıq, o informasiyanı dərhal verir, dəqiqləşdirməmiş. Onda siz ənənəvi jurnalistikanın bu sosial şəbəkələrdən fərqli nə oldu? Mahiyyətdə tamam başqa bir şeydir, başlığa çıxarılan bir başqa şeydir. Bunun özü, hətta yəni sosial medianı hətta qoyaq qırağa, bizim mətbuatımızın özündə də pozulur. Çox ciddi şəkildə pozulur. Hal-hazırda internet mediası sürətlə inkişaf etdiyi üçün bizim jurnalistlərin üzərinə düşən əsas vəzifə aldan xəbərlərin, xüsusilə sosial mediada yayılan xəbərlərin yoxlanılması, səhihlik dərəcəsinin üzə çıxarılmasıdır.